Show'dan ekran karşısında əyləşən Touch Show tamaşaçılarına sevgi dolu gün diləyib verilişimizə başlayırıq. Bugün nələr nələr olacaq. Siz qalxın, tez bir stəkan çayınızı süzün, yerinizi rahatlayın. Bax, həyətdəki havaya görə yəqin ki, elə insanlar var ki, artıq həyətə çıxmaq istəmir, heç bir yerə getmək istəmir. Bəzi planlarını dəyişib, rahat-rahat divanında əyləşib, deyir ki, bugün heç bir yerə çıxmayacağım. Bax, sizin üçün bugün əlimizdən gələni edəcəyik ki, əhval ruhiyyəniz kök olsun. Təbiətin hər havası xoşdur, hər havası gözəldir. Yağışlı hava daha romantikdir. Daha da romantikləşdirmək üçün bu hava şəraitini biz nə edirik? Gözəl bir əhval ruhiyyə ilə start veririk. Onda deyirəm, gəlin belə davam eləyək bizim sponsorumuzla. Sponsorumuzu təqdim eləyək, sonra isə keçərik bizim mövzumuza və qonaqlarımıza. Hədiyyə sevən tamaşaçılarımız, boş oturduqda yəqin ki, hamı tum yeməyi sevir. Ona görə də siz altum alın ki, həm tum yeyin, həm də hədiyyə qazanın. Çünki altumların içərisində çox böyük hədiyyələr var. Hədiyyələr nələrdir? Televizor, soyducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik, çaydan, kiçik xalça, bıçaq dəstləri, şüşə qab dəstləri, ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Avtomobil həvəskarları tələsmək lazımdır. Və daha çox altum sifariş edib hədiyyə qazanmaq, qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi aktiv və bütün, yenə də deyirəm, aktiv sizin ixtiyarınızdadır. O qədər demişəm ki, bizim nömrələrimiz bu saatdan aktivdir, elə bir adət halını almışam. Bizimlə isə əlaqə saxlamaq istəsə, siz 022-264-1212 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bəs bugün qonaqlarımız üçün nə edəcək, biz nə edəcək? Əlbəttə ki, qonaqlarımız gözəl bir burada veriliş təqdim edəcəklər. Biz isə onlara ləzzətli, dadlı, vitaminli kokteyl hazırlayacaq. Kokteylin tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmail Xətai Keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür eləyirik. Bütün Gəncə sakinlərlə, Gəncəyə gələn qonaqlarımıza da məsləhət görürük ki, siz də gedin alış-verişinizi Megastordan edin. Çünki Megastorda istədiyiniz bütün ərzaqları əldə edib ən dadlı, ən ləzzətli yeməkləri hazırlaya bilərsiniz. Zaman olduğu kimi bugün də mən elə gəlir ki, nə qədər ki bizim üçün maraqlı olacaq, elə də sizin üçün də maraqlı olan qonaqlar dəvət etmişik. İlk qonağımızı təqdim eləyək. Gözəl bir müğənni Akstafadan bizim verilişimizə qonaq gəlib. Xaliq Şahin. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necəsiz? Çox sağ olun. Siz necəsiz? Əla. Bizim yaxşı olmağımızı siz bir az sonra görəcəksiniz və belə bir şəraiti siz yaratmalısınız. Görək sizin musiqiləriniz bizdəki əhval ruhiyyəni daha da yüksəldəcək, yoxsa necə? Səhər-səhər yəqin ki, lirika ilə başlamayacaqsınız. Hə? Ritmik bir ifalar gələcək, sonra lirik olacaq, ya olmayacaq. Olacaq. Olacaq. Bu yağışlı havada lirika ifa etdiniz, onda daha heç kim yerindən qalxmayacaq məncə. Gözəl olar. Heç kim yerindən qalxmaması gözəl olar, hə? Necə baxımlı bilirsiniz? Baxımlı kanalda hamı oturub baxar. Yox, siz ümumiyyətlə aktiv insansınız, yoxsa necə? Belə də. Necə? Yəni, bax, çox əyləşməyi, evdə vaxt keçirməyi sevirsiniz, yoxsa, məsəl üçün, ünsiyyətdə olmağı, dostlarınızın ətrafında olmağı? Dostlarımla birgə ünsiyyətdə olmaq. Bəs hava şəraiti necə? Sizə təsir göstərir, yoxsa yox? Hər havanın öz ləzzəti var. Hər yağışın da öz ləzzəti var. Qarında, istinin də. Yəni, sizin əhval ruhiyyənizə heç də təsir göstərmir, hə? Əla, gözəl. Deyirəm, onda gəlin biz ikinci qonağımızı da dəvət eləyək. İkinci qonağımız isə çox məşhurları obraz şəklində parodiya edən Ceyhun Məmmədovdur. Görək, indi o hansı məşhurun obrazında gələcək bura. Dəvət eləyək, sonra görərik. Xoş gördük. Təşəkkür edirəm, sizin də sabahınız xeyir olsun. Sizi görəndə əla. Hə, məni görəndə, yoxsa ümumiyyətlə verilişi görəndə əla oldunuz? Ümumiyyətlə. Ümumiyyətlə, hə, ümumilikdə danışın. Mən elə bildim ki, siz musiqi ilə girəcəksiniz. Hə, vermədilər, hə, onda gözəl bir musiqimiz gəlsin.
gəlirəm, xoş gördük, xoş gəlmişsiniz. Necəsiniz? Mənim canlarım, doğma gəncəllərim, sizi görəndə necə ola bilər? Gördüyümüz kimi. Amma bir balaca xəta törədim. Görsəndi, Aygün xanım harada olursa, orada olmalıdır xəta. Yəni ki, siz bu xətanı istəmədən yaratdınız. Bəli, törətdiniz. Ancaq istəmədən olanda doğrudan da onun yeri olur. Əyləşə bilərsiniz. Çox sağ olun. Mikrofonu götürün. Siz mikrofonla danışacaqsınız. Qorxa, qorxa. Rahat əyləşə bilərsiniz. Oyansın, siz indi necə müraciət eləyək? Aygün xanım deyə müraciət eləyək, yoxsa... Yox, özüm olmadım. Özün, qayıtdə sən obrazdan aha çıxdınız. Bax, deyirlər ki, parodiya aktyorluq sənətinin bir qoludur. Hər bir aktyor parodiya edə bilər. Məncə yox. Niyə? Yəni, buna səbəb nədir? Ən azından əsas məncə səsi çıxartmaqdır müğənninin. Əsas səsi səsdir çıxarmaqdır, görüntünü yoxsa... Görüntünü eləmək olar, makyajla görüntünü almaq olar. Amma səs, məncə səs eləmək biraz çətindir. Bəs bax, bir müğənnini, yəni bir məşhuru parodiya etmək üçün nə qədər vaxt lazımdır sizə, nələr lazımdır? Yox, bax, müğənnilərdən var da müraciət edənlər ki, bir, məncə sevgi olmalıdır o müğənniyə, istək olmalıdır. Zakazla, sifarişlə deyil. Yox, baxıb yəni ki, öyrənmirəm də. Xalif bəy, bəs sizcə, yəni ki, hər bir insan, yəni belə götürəndə deyirlər ki, biz elə uşaq vaxtı hər kəsi parodiya eləyirik. Yəni nənələrimizi, babalarımızı, bəli, özümüzdən böyüklərimizi, sevdiyimiz insanları və bu təsir altında böyüyürük. Ancaq böyüdükdən sonra çox insana asan gələ bilər ki, hə, nə var? Ancaq qıraqdan baxana döyüş həmişə asan gəlir. Sizcə asandır kimisə parodiya etmək? Xeyr. Necə xeyr baxırsınız, bax bu parodiyaya? Sənət kimi baxırsınız, yoxsa hobbi kimi baxırsınız? Çox gözəl baxıram, sənət kimi. Bacaranı da alqışlayıram. İndi çox xoşuma gəldi. Amma oxşuyur, Aygün xanıma da oxşuyur. Ha. Yaxşı, gəlin belə danışaq. Yəni, başqa bir insanı parodiya edirdi, ona görə bəyəndiniz, yoxsa necə? Bax, sizin özünüzü parodiya etsələr necə qarşılayarsınız? Xoş qarşılayaram. Çünki o çalışır ki, mənə oxşasın. Bəs niyə bəzi insanlar, yəni ki, sevmirlər onları parodiya edəndə? Sizin fikriniz alaq, sonra Cihun bəy özü deyər. Hər insanın öz fikri var. Hərə bir münasibətlə yanaşır da, mənə xoşdur. Mənim üçün xoşdur. Niyə bəzi insanlar onları parodiya edəndə bəyənmirlər? Buna səbəb nədir? Çünki təhqir eləmək olmaz. İnsanın səhvi varsa, o da elə eləməlisən ki, özü kimi. Yəni, abartılı şəkildə eləmək olmaz. Bax, çünki ən çox, o da insandır, səhnədədir. Ən çox parodiya etdiyiniz insanların nəyini göstərmək istəyirsiniz? Nəyini vurgulamaq istəyirsiniz? Hansı hərəkətini vurgulamaq istəyirsiniz? Nələrinə fikir verirsiniz? Yəni, bu dəqiqə siz qalxıb məni parodiya edə bilməzsiniz. Yəni, bu sevgi deyil, bu sevgini kənara qoyur. Bəli, izləməmsiniz. Bax, izləyəndə ən çox, yəni ki, nəylərə fikir verirsiniz ki, bax, danışıq tərzi. Danışıq tərzi. Bəli, ondan, uca bir-iki sözünü tutdunsa, fəsio. Bir-iki sözünü həmişə işlətdiyi söz, yoxsa necə? Hə, də, o uca hansın ki, vur, məsəl üçün, Maral Tahirqızda yəni, yəni, iki dəqiqədən bir yəni deyir. İlhama xamda, məsəl üçün, canım, həyatım mənim. Əla, kimləri parodiya eləyirsiniz? Bax, bugün burada, qoy sürpriz olsun. Sürpriz bugün, olsun. Əslində, dörd obraz hazırlamışam, çatı çox, inşallah göstərərik. Bəs obrazsız, yəni ki, həmin parodiya etdiyiniz insanların obrazını yaratmadan parodiya etmək asandır sizə, yoxsa necə? Elə insanlar var ki, yəni obraza girmədən sadəcə qalxıb parodiya edirlər. Onlar, prosto bu effekt alınmır axı. Məsəl üçün, televiziya verilişlərinə elə də çağırırlar, yəni öz normal viddə də. Düzdür, bu da normaldır, hansısa müğənnin viddində. Amma ki, belə daha rahatdır. Əla, bəs yaxşı, obrazdan çıxdıqdan sonra özünüzü necə hiss edirsiniz? Mən obraza girəndə o elə biləm ki, o adamım. Hərdən mən özümə deyirəm ki, toparlayım özümü, qıraqdan baxan deyər, bu da xəstədir. Obrazdan çıxandan ki, yenə də adi adam kimi. Amma uca geyindimsə, vəsio. Geyinəndə artıq təsir altına siz geydikdən sonra düşürsə, yəni adi həyatınızda heç cür. Normal. Çünki bilirsiniz niyə görə? İnsan artıq vərdiş edəndə, istəsə də, istəməsə də elə bir şəraitə düşür ki, orada onu istifadə edir. Məsəl üçün, telefon zənglərinə sevirəm mən. Aygün xanımın səsi ilə zəng vururam. İlhama xanımın səsinə zəng vururam, kiməsə danışım. Bunlar keçən və izləyiblərsə internetdə, YouTube-da var. Maral Tahirqızıya zəng vurub radioya qoşmuşuq, amma heç canlı yayım zad deyildi. 10 dəqiqə danışıb canlı yayımda, xəyalında. Yəni belə şeylər də eləyirəm orada. Yəni Aygün xanımdan heç təsir almışsınız onu parodiya etdiyinizə görə? Vallahi geyindiyim ayaqqabıdan başqa onu ayaqqabı alacaqdım. Hamısı Aygün xanımdır. Hə, özü verib, hə? Çox xoş qarşılayır. Bir yerdə yəni çalışırıq, həm də işbirliyimiz var. Hə, ona görə 24 saatə 23 saatin bəlkə biz bir yerdəyik.
Ancaq mənə elə gəlir ki, orada heç bir təhqir yoxdur. Hər bir Əlbəttə. İnsan da onu müsbət qarşılasa, orada nə var ki? Ancaq yaxşı təqdim edirəm. Deyirəm ki, gəlin sizdən gözəl bir mahnı gəlsin. Ondan sonra Gelsin. Davam eləyərik. Bu günləri söylədiyimiz kimi yağışlı havada hər kəs istirahət eləmək istəyir, dincəlmək istəyir. Bugün musiqilərimiz çox olacaq. Ancaq yaxşı, onda deyirəm ki, vaxtımız fasiləmizə çox az qalıb. Sizin musiqiniz yarımçıq qalmasın. Fasilədən sonra sizin gözəl bir ifanızla başlayarıq. Bəs başqa hansı məşhurları parodiya etmisiniz? Onlardan yəni ki, cavab almışsınız. Ki istəməyiblər, imtina eləyiblər. Bəs niyə görə bəzi insanlar var ki, parodiya eləyirlər, artıq onlar təsir alırlar? Qıcıq yaradır da, yəni kimdə, kimi ki, parodiya eləyirlər. Nə ilə qıcıq yaratmaq olar, bax, açıqlayın. Yəni siz dediniz ki, müəyyən bir müddət lazımdır ki, mən həmin insanın sənətini izləyim. Bəli, amma tam da nə qədər izləsəm də, məsəl üçün, bu yaxınlarda zəvrlər adını çəkməyəcəm, bir neçə müğənni haqqında. Bunların iç mahnıları axıb. Popülərdir, deyib, pis çıxmasın biraz. Yəni, onlarda özəlliyi yoxdur. Müğənni gərək özəl olsun. Məsəl üçün, Xumar Qədimovadır, Aydın xanımdır, Röyadır, Tünzalə Ağayvadır, çox gözəl parodiya eləyəm. İlhamə xanım başımızın tacı sonra. Var da... İlhamə xanım da münasibət bildirməyib sizə? Qulağına çatıb, yaxşı qabul edib, hələ ki, şükür Allaha. Hə, onda yəqin ki, siz çox diqqət eləyirsiniz, hə? Əlbəttə. Dediniz, hər bir insan, yəni ki, aktyor ola bilər, ancaq parodiya etməyi bacarmaz. Axı, səhnədə aktyora hansı işi, məsəl üçün, həvalə eləyirsən, onun öhdəsindən gəlməlidir. Yazın səsini necə dəyişdin? Səsi gəl götürək də, səsi kənara qoyaq. Məsəl üçün, hərəkətlər də ola bilsin ki, həmin müğənninin belə götürək, səsi gələ bilər və onun hərəkətlərini, onun, məsəl üçün, ağzını elə açıb yuma bilər ki, insanı elə gələr ki, doğrudan da ifanı o edir. Yox, mən özüm bunu bacaram deyənə, mən belə deyim. Özünüzün ümumiyyətlə səsiniz var? Var. İfa edirsiniz. Bu gün mən gəldim, xəstələmişəm, yoxsa canlı musiqi var, Aydın xanım. Nə oldu, bax, müğənniləri də dəvət edir, məşhur müğənnilər də belədir. Gələndə deyirlər ki, oxumamaq üçün ki, yəni səsimiz biraz xəstələnmişik, nasazıq, səsimiz yerində deyil. Duet oxuyarıq da. Duet oxumaq, niyə tək oxumursunuz ki, duet oxuyursunuz? Hələ bir soruşun görün. Sənətkar da kömək eləyər mənə, xəstələnmiş. Aha, soruşun görün, Xalik bəy sizlə duet oxumaq istəyir, yox oxumaq istəmir? Aygün xanımla oxuyaram. Aygün xanımla, yəni ki... Çünki gözəl sənətkardır, böyük sənətkarımızdır, çox böyük hörmətim var. Maraqla izləyirəm o xanımı. Elə də ki, adını çəkdiyi İlhamə xanımda ki, bizim gözəl sənətkarımızdan biridir. Gözəl insanda onların, bilirsiniz, səsini deyə bilməz. Amma hərəkətlərini parodiya eləyə bilər. Hər insanın ürəyi var. Aygün xanımın böyük ürəyi var musiqidə. Mən bu efir fəzəsindən Aygün xanıma can sağlığı arzu edirəm. Bu gözəl insandakı gözəl parodiya eləyir Aygün xanımı. Burada acığı tutmalı bir şey yoxdur. Xoşdur cəmaat üçün. Bəs müğənnilər necə, parodiya edənə necə qarşılayırsınız? Yəni, elə insanlar var ki, deyir, aktyordur, parodiya edə bilər, yəni ki, bu onların sənətidir. Ancaq müğənnilər parodiya edəndə, müğənnilər müğənniləri, ya başqa bir məsəl üçün sənətdə olan insanları parodiya edəndə artıq yaxşı qarşılamırlar. Bilirsiniz, Tacirə xanım, elə vaxt var ki, elə eləyirlər ki, bu doğrudan alınmır. Bax, məsələn üçün, sizi üzr istəyirəm, parodiya etsələr, yəni necə etsələr bəyənməzsiniz? Lağa qoysalar. Əlbəttə, sənətimə lağ eləsələr. Tək mənim yox, hamının. Çünki hamı göz qabağındadır. Birdən görürsən ki, götürüb böyük müğənnini parodiya edirlər. Bu düzgün deyil. Düzgün çıxmır. Amma belə olar. Belə olar hərəkətini, nə bilim. Yəni, böyük bir müğənnini necə parodiya edəndə? Təhqir eləmək olmaz da. Ancaq parodiya təhqir deyil. Əlbəttə. Bunu necə var, əgər sənətini izləyirsinizsə, artıq yəqin ki, o bəzi insanlar var ki, onların görünməyən, özləri görə bilmədikləri bəzi şeylərini etdikdə artıq onlara qıcıq gəlir. Onlara diqqət yetirmək lazımdır. Ancaq parodiya da odur ki, haradasa, axı siz söylədiniz. Məqamını tutmaq lazımdır. Məqamını tutmaq lazımdır. Həmin məqamı da tutanda artıq qıcıq yaranacaq. Təbii ki. Aha, bizim parodiyalarımız da davam edəcək, gözəl musiqilərimiz də olacaq. Ancaq
indi fasiləyə keçməliyik. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Nə vaxtandır bax bu sənətdəsiz? Hardasa 25 ildir. 25 ildir, ya uzun müddətdir. Bəs özünüz kimi sevə-sevə dinləyirsiniz? Yəni ki, kimin sənətini izləmisiniz? Demək olar ki, bütün sənətçiləri sevirəm. Hamının fikrinə
xoş təsir bağışlayıram. Hər sənətçinin də öz ürəyi var. Bəli. Gərək o ürəklərə hörmətlə yanaşasın. Odur ki, gözəl sənətkarlarımız var. Tacir müəllimi sevirəm, Ağdadaş müəllimi sevirəm. Gözəl muğam imfaçıları var. Hacı Baba, bizim mərhum gözəl sənətkarımız, muğam ustadımız. Alim Qasımovu sevirəm. Bəli, dinləyə dinləyə onlardan nəyisə bir şeylər öyrənmisiniz. Bax, nələri götürmüsünüz? Məsəl üçün, bu gözəl ifaçıların adlarını sadaladınız. Bax, bunlarda nəyi seçmişsiniz ki, özünüzə yaxın hiss etmişsiniz ki, bax, bu hərəkətləri, bunu mən də edim, belə bir ifa edim öz tərzinizdə, əlbəttə ki. Həmişə istəmişəm özüm olum. Bəli. Özüm olum. Amma onlardan gözəl rəftar öyrənmişəm, səhnə qaydası öyrənmişəm. Amma sənətdə öz ürəyim var. Bəli, onlardan da qidalanıram, öz ürəyim var. Yəni ki, həmişə öz yolunuzu seçmişsiniz, öz dəstxəttini zəng etmişsiniz, sadəcə ifa tərzlərini izləmişsiniz, ifalarına baxmışsınız. Hər halda bu demək deyil ki, onlardan nəyisə bir şeyi götürüb sırf onlar kimi edəsiniz, ancaq götürdüyünüz bir şeylər olub. Yəni, bu sualı verməkdə məqsədim odur ki, əvvəldən sizə sual verdim ki, yəni, bəli, aktyorluq sənətidə hər bir səhnədə olan, bu parodiyadan söhbət gedir əlbəttə ki, səhnədə olan hər bir insan, yəni aktyorluğu bacarmalıdır. Adi bir ifa olsun. Əgər siz ətrafdakı dinləyicilərə o musiqini yaşatmayacaqsınızsa, onda heç onu dinləməyə dəyməz. Bu da nədən asılıdır? Aktyorluq məharətindən. Bəli. Onda belə çıxır ki, siz dinlədiyiniz heç bir sevdiyiniz müğənnini parodiya etməmsiniz. Yəni, az da olsa ondan nəyisə bir şey götürüb, yəni ki, çalışmamışsınız ki, özünüzü ona bənzədəsiniz, onu kimi hərəkətlər eləyəsiniz. Xeyr, yox. O fikrə düşməmişəm. Niyə? Bax, niyə düşməmsiniz? Yəni, burada qəbahət nəyi bilirsiniz? Çünki bilirsiniz, parodiya elə bir aləmdir, onun da sənətçisi var. Müğənni götürüb onu eləyə bilməz axı. Müğənninin işini o eləyə bilmirsə də, sənətini oxuya bilmirsə də, o da onun sənətini bilməz. Onun da öz sənəti var. Hərə öz sənətinin arxasıca geçsə yaxşıdır. Yəni, sırf parodiya etmək üçün həmin işlə məşğul olmaq lazımdır da? Əlbəttə. Yəni, sıradan bir insan sizin fikrinizcə heç kimi parodiya edə bilməz. Xeyr. Ancaq mən belə baxmıram. Siz necə fikirləşirsiniz, uşaqlar? Yəni ki, mənə elə gəlir ki, hər bir insan istəsə bacara bilər. Yəni, müəyyən bir müddət lazımdır ki... Ona görə də onun o istedadın arxasınıca gedib sənətkar olmaq lazımdır. Hər sənətin öz sənətkarlığı var. Ona görə də arxasınıca getməlisən. Çünki heç vaxt insanda ki, sənət yaşaya bilməz. Niyə? Ona görə ki, onu yaşada bilməz. Vaxt lazımdır. Ona güclü insandır da. Bəli. Mütləqə birindən möhkəm yapışmalıdır. Çünki o birisi yaddan çıxacaq. Sizin fikrinizcə heç kim, ancaq mən elə fikirləşmirəm. Niyə? Əgər istək varsa, doğrudan da insan hər bir işin öhdəsindən gələ bilər. İstər, məsəl üçün, bir sənət olsun, istər iki sənət olsun, sevmək lazımdır. Bax, siz müğənnilik edirsiniz, başqa heç bir sənətiniz yox. Elə müğənniklə də başlamışsınız. Bəli. Qarmon infatçısı olmuşam. El şənliklərində bir 9 il demək olar ki, uşaq vaxtlarımda həvəsim olub, qarmon infasçısı olmuşam. Sonra Gürcistan tərəfə toya getmişik, orada müğənnimiz nəsə bizi açmıyır. Gəlib ilə qarmonu qoymuşam, götürüb oxumuşam. Heç nədən. Baxmışam ki, Yəni, ona qədər heç ifa etməmişdiniz, heç səsinizin olduğunu bilmirdiniz. Bəs necə, məsəl üçün, risk etdiniz ki, elə ilkdən qalxdınız, yəni o qədər el məclisində olmuşsunuz, hə? Bilirsiniz, niyə görə el məclisində o qədər insan, hər təbəqə insanlar olur. Həm də biri var deyəsiniz ki, hə, mənim səsim var, nə vaxtsa sınaqdan keçirmişəm, biri də var, elə qalxdınız, mikrofonu götürdünüz, başladınız oxumağa. Xeyr, Tacir Yəqin özünüzlə məşğul olmuşsunuz. Mənim ana tərəfimdə gözəl aşıqlar var. Bəli. Demək olar ki, daylarımdan keçirdi bu səs var. Aşıq kabı var, tovuzdur, aşıq qəhrəman var.
bunlardan elə bil keçib. Hə, elə bil hiss etmişəm ki, məndə bu var. Hə, ona görə arxasında görmüşəm ki, alınır. Hə, belə başlamışam. Hə, yoxsa məlum. Qalxdınız, bax, nəyə ifa etdiniz? Qara gözlü dilbərim, sevirəmdi. Hə. Ondan sonra da artıq qarmonu götürmədisə, keçdiniz ifa etməyə. Qarmon oxumaq sənətinə böyük köməkliyi var. Müğənni var ki, hansısa bir kök deyirsən ki, maestro bu kökdən bu mahnını imfa et. Görürsən, müğənni var. Maestro da Allahından döndü, başqa kökdən döndü. Onu bilmir müğənni. Başlayır bağıra-bağıra qalmağa. Amma müğənni bilməlidir də. Elə deyir Xəzər müəllim. Bilməlidir ki, hansı kökdən oxuyur. Və ora çıxanda düşmək fikirləşməlidir. Nə qədər zilə qalxsan, oradan da düşməyə bacarmalsan. Əlbəttə, hə? Əlbəttə. Bu, müğənninin bu ilk işidir. İlk savadıdır deyək ki. Hə, bu kökü bilməlidir. Ən azından onu bilməlidir. Sonra bir balaca muğamdan anlayışı olmalıdır müğənni. Müğənni ayrı, xanəndə başqa. Bunların çox fərqi var. Fərqi çoxdur, ancaq yəni ki, bütün mənə elə gəlir ki, hər bir müğənni muğamı bilməlidir. Əlbəttə, muğamı bilməyən, yəni ki, heç müğənni ola bilməz. Əlbəttə. Muğam muğamdır da, bizim muğamımızı yaşadan sənətkarlarımız var, yerdən qalxan cavanlarımız var. Mən hamısını sevirəm. Hamısını da sevə-sevə dinləyirəm. Mən televizora baxanda ancaq musiqiyə baxıram. Gözəl müğənnilərə baxıram. Azərbaycanımızda nə çoxdur gözəl müğənnilər, xanım müğənniləri, kişilər. Hamısına da böyük hörmətim var. Hamısının ürəyinə də böyük hörmətlə dinləyirəm. Bəs indi necə? Qarmonda ifa edirsiniz, yoxsa yox? Belə də. Belə də niyə? Məsələn, bax, heç arada ürəyinizdən keçmir ki, siz niyə əvvəldən qarmonla başlamışsınız? İnsan əvvəldən nəyisə başlayanda artıq elə bir ki, o musiqi alət olsun, hasta bir sənət olsun, elə bir onun üçün o susayan insanlar olur, onu kimi susur. Bax, belə hallarınız olmur. Bilirsiniz, bir də görürsən bir musiqi nömrəsini hazırlayıram, qarmon evdə var da götürürəm o kökləri, örgənirəm ki, görün mənim səsim hara çatır. Aha. Onda əlbəttə məşğul oluram da indi özüm üçün. İndi bilirsiniz, İnfa etmişəm. Bəli. Özümə görə. İndi maşallah, indi cavanlar var. Gözəl infaçılarımız var, qarmon infaçıları. Onları da sevə-sevə dinləyirəm. Nə bilim, belə. Əla, çox gözəl. Təşəkkür eləyirəm gözəl sözlərinizə görə. Deyirəm ki, Ceyhun bəyi dəvət eləyək görə indi hansı obrazla gələcək. Çünki gedir bir də qayıdıb gəlmir. Gəlməsi üçün onu gözləmək lazımdır. Buyurun, Ceyhun bəy.
Əla, çox sağ olun. Röyə xanım, xoş gəlmisiniz. Çox gözəl. Mikrofonu zəhmət olmasa götürün. Bəyəndiyiniz yerdə əyləşin. O birisi mikrofonlarınızdan zəhmət olmasa götürün. Necəsiniz Röyə xanım? Təşəkkür edirəm. Çoxdan da görünmürsünüz. Efirlərdə yoxsunuz. Salamlayıram. Xoş gəlmisiniz. Tamaşaçılarımızı. Doğma gəncələrimizi, gözəl oğlanları, bu gözəl dayını. Aa, dayı. Dayı. Hele pul dayı da olurdu, ay kız onlarda pul olurdu. Hə, ona görə dayı dedin. Hə, baş... mən de deyirəm, axı niyə görə özə dayıya çox yaxın əyləşir. Ağaz onlar canlılar bu oxuyur da, türkümaz, ifa edilib. Qazanan əsas budur. Hə, pul bölgüsünə yəni dayı baxır. Hə, ona görə mən də fikirləşdim ki, onları atın bunu tutun. Əla, el ona görə də sizin yerinizi buradan seçmişik, əyləşmişsiniz. Hələ biraz aramız var da, deyənələ. Aha. Hələ gün qabağda deyə yağış da yağır. Röyə xanım, niyə özünüzü bu sevənlərinizə həsrət qoymusunuz? Nə işlə məşğulsunuz, hardasınız? Az dayaq darışında idim da, tapdım gəldim. Nə yaxşı ki, biz dəvət elədik, gəldiniz tapdınız. Hardasınız bu dayını? Elə axtardığınız yerləri deyin, biz sizin arxanızca gələk. Onu mən sənə deyərəm, möşdəyim hamısı geçsin ora. Sonra biz üçün qalmasın. Hə, düz deyirsiniz. Onu elə suallar var ki, doğrudan da onu ikilikdə vermək lazımdır. Mən də verdiyim suala bax. Vallahi. Öyrənginə də böyük bacı. Yavaş-yavaş da, yavaş-yavaş. Gör götür dünyasıdır. Gərək yavaş-yavaş görəsən, götürəsən, biləsən, öyrənəsən. Deyirəm ki, doğrudan da, yəni ki, belə xarici göy hərəkətləri qoyaq kənara, müəyyən bir hərəkətlər var ki, onu hər hansı bir insan baxa-baxa götürər. Yəni, edə bilər. Bununla razılaşarsınız da mənimlə. Ancaq oxşamaq var ki, obraza girəndə siz o obrazı yaşadırsınız. Bunu da izləyə-izləyə edirsiniz. Ancaq mənim üçün maraqlı bilsiniz nədir? Elə xanımlar var ki, dihtaban ayaqqabının üstündə elə gəzirlər ki, dizdən ayaqlarını qıra-qıra. Bu dihtaban ayaqqabının üstündə gəzməyi necə öyrənmişsiniz? İş orasıdır ki, ayaqqabı 39-da, ayağım 42-di. Təsəvvür elə çəkirəm. Mən onu təsəvvür eləmirəm, mən onu artıq hiss edirəm. Görürəm ki, artıq bu dəqiqə əsməkdən də əlavə bir az sonra ayaqqabıdan ayaq çıxacaq. Elə bir vəziyyət olsa, vəziyyətdən necə çıxarsınız? Heç ayaq yağlı oynayaram. Yəni ki, heç bir şey olmamış. Hə, bu da bilirsiniz nədən irəli gəlir. Güya ki, özüm çıxartdım. Ay, sağ olun. Bax, roldadır. Özü deyir ki, Ceyhun bəy, mən artıq obraz... Yox, dəyişəndən sonra, əynimi dəyişəndən sonra deyir ki, görəsən, bugün sizi öz obrazınızda görəcək, yoxsa yox? Bunu silmək üçün mənə 2 saat lazımdır. 2 saat heç işləmədiniz axı. Ən çətin iş nədir? Yox, üst-üstə krim təsəvvür edirsiniz. İndi mən onu qaratdım, sürəyə qaradaq. Aha. Bir ağ idim. İndi o silincə yəqin ki, mənə nə bilim, bax, bax. Yaxşı, heç kəsdən təzik görməmsiniz. Bəs heç olmasa, kimdənsə minnətdarıq almışsınız parodi etdikdən sonra. Döyülməmsiniz də, belə deyək. Minnətdarlıq. Bəyənirlərsə, bu artıq mənə üçün minnətdarlıqdır. Yox, bəyənirlər deyəndə söhbət sizin parodi etdiyiniz insanlardan gedir. Məsəl üçün, Röyə xanımdan, hər kəsin sevimlisi olan, sonra Aydın xanımdır. Çox yerdə bir yerdə olmuşuq, həmişə də tərifləyir, bəyənir. Ha, bir yerdə olmuşsunuz, yəni ki, bir yerdə parodi etmişsiniz, hə? Yox, elə yox. Etməmişsiniz. Bəs istəyərdiniz heç o, bax, parodi etdiyiniz məşhurların birindən bir səhnəni bölüşəsiniz? Olardı, maraqlı olar. İstəyərəm. Heç cəhd eləmişsiniz, yoxsa heç o fikirdə olmamışsınız? Aygün xanım deyir ki, arıqla çıxar bu dəqiqə səhnəyə. Ona görə mən yetimdə yemirəm, gözləyirəm ki, arıqlayım. Nə qədər kilo verməlisiniz? Yəqin ki, bir 20 kilo. Deyirəm, əgər Aygün xanımın obrazı ilə, yəni ki, Aygün xanım parodi etmək istəyirsinizsə, eyni səhnəni bölüşmək istəyirsinizsə, onda siz də gedin əməliyyata. Burada nə var ki? Niyə yox? Ya son... əməliyyat niyə yox? İnsan gərək həyatda... Valla, mən nasıl bu dəyə qaçıram? Efrə görə deyirəm, yox. Hə, efrə görə deyirsiniz, hə? Efrə görə, efrə görə. Öldürərlər. Yaxşı, bax, bu etdiyiniz, parodi etdiyiniz məşhurlardan ən çox, bax, kimin belə xarici görünüşündə olmaq istəyərdiniz? Yəni, əməliyyata getdiyiniz? Yox, əməliyyata özüm kimi arıqlamaq üçün gedirəm. Arıqlamaq üçün, ancaq belə götürəndə çox delə kök deyilsiniz. Yemeyin. Aygün xanımla səhnəyə bir yerdə çıxanda oca məyəm. Siz artıq onda biraz kilolu görsənizsə. Bəbəbə, deyirəm ki, sənət qurban tələb edir. Qurbanlardan biri də bugün bizim qarşımızdadır, görürsünüz. Yəni ki, biri var öz sənəti üçün, öz sənəti deyəndə özü üçün biri də var ki, parodiya etmək üçün gedir bıçağın altına yıxılır. Bax, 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 heç nə olmaz. Bir dahaki səfərə görərik ki, siz bu da arıq, incə, artıq bilmirəm sizə necə deyə müraciət edim. Çünki qarşımda Röyə xanım odur, belə Röyə xanım kimi də müraciət edəcəm. Çox qısa fasiləmiz var, fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Bye.
İlk dəfə görmüşəm səni mən Sahildə sevgilim O vaxtdan getməyir gözümdən Surətim, ey gülüm Yadımda Canımı aldı şuh çeladı Otlara saldı ya Hayalın beni Yadımda kaldı gül çamalı Canımı aldı şuh çeladı Otlara saldı ya Bahçada o səhər əsirdi küləkən Üstünə heç olmaz bərabər Ətirli çiçəklər Yadımda qaldı gül camalı Çalalı otlara saldı yar hayalın beni Yadımda kaldı gül camalı Canımı aldı şu çalalı otlara saldı yar Çox gözəl özdə deyirlər ki, səhər-səhər səs işləmir. Səs necə işləsin? Necə işlədirsiniz bu səsi bu səhər tezdən, bax belə? Gərək işlədəsən də. Necə işlətmək lazımdır? İnsanlar var ki, deyirlər, səsimiz bugün işləmir. Xəstələnmişik. Bahanəyə baxın. Ümumiyyətlə, insanlar, bilirsiniz, həməşə idmanla məşğul olmalıdır. Görürsünüz, hər zaman əməliyyata ehtiyacı yoxdur, bəli. Müğənni bax ki, hər səhər qaçmalıdır, qaçmalıdır, normaldır. Zəhmət olmasa mikrofonu götürərdiniz, bəli. Sabahdan bir yerdə qaçacaq. Aha. Qaçmalıdır, idman eləməlidir. Səsini eləsin, indi düzdür, fəslin elə vaxtıdır ki, soyuqdur, yağışlı keçir, amma müğənni qorumalıdır da. Səs müğənninin silahıdır. Hər vaxt hazır olmalıdır. Hazır olmalıdır. Bəli, bəli. Nə vaxt ehtiyac oldu, Əlbəttə. Onda da atmalıdır, silahdan istifadə etməlidir. Hə, səhər-səhər, axşam çağı, gün orta, hazır olmalısan. Birdən elə momentlər olur ki, çağırdılar, nə eləməlisən? Kimdənsə bu elə bir şey deyir ki, borc alasan. Səsdir. Hər vaxt insan özünü qorumalıdır. Çox gözəl. Cəhan bəy, siz bu parodiya etməklə yanaşı başqa hansı işlə məşğulsuz? Başqa, yəni... Açıqlaya bilmərəm, yəni dövlət bir işidir o heç, Aygün xanımdan çalışırıq. Yəni aktyorluq sənətiniz var. Bəli. Bax, indi bu yumoristik verilişlərə münasibətiniz necədir? Necə qarşılayırsınız? Mən yaxşı danışmayım. Niyə? Bugün nə yaxşı gəlmişsiniz bəs bura? Yox, mən elə bildim, deyirsiniz ki, o
bizim bazı kanallarımızda yok, kanallardan söhbət verilişler aparırlar. Elə bildim o verilişler deyirsiniz ki, yani ben bakıram gülmürəm o verilişlere. Belə səhər verilik, bu veriliş... Sizi güldürən Gerə bir söz necə? Mən demirəm özüm kimisə güldürürəm. Mən heç özüm güldürmək üçün çıxmıram. Mən istəyirdim ki, bəs siz necə? Bəs hər bir bilirsiniz obrazda bu klonluq deyir ki, mən çıxmışam müğənnə kimi oxuyum. Bəli. Mənə baxsınlar deyirlər ki, "A necə oxşadır bu?" Var tekstlə çıxırsan. O tekstdən tamaşaçı sən güldürməlisən. O tekstin də maraqlı olmalıdır ki, hə, tamaşaçı baxıb gülsün. Bu obrazda heç kim mənə gülə bilməz. Yəni gülənin də layiqli cavabını verərəm. Əgər yox, artıq siz parodiya eləyirsinizsə, gülsələr də yəni Rişxənd barəsində, yox, yəni o gülünc vəziyyəti də siz yarada bilərsiniz. Yox, onda yenə də mən yenə də onda müğənnini təqdir etmiş oluram. Gülünc variantı yaratsam eləyə bilmərəm elə şey. Özünüz necə deyirsiniz? Mən özüm sizdən asılıdır. Bəli, əlbəttə mən lazım. Yəni bəzi elə sözlər var ki, müğənnə elə şeylər danışırlar ki, onu efirdə danışsam tamaşaçı güləcək. Yox, amma yəqin sonra... ki, siz parodiya etdiyiniz müğənniləri efir qarşısında necədirsə, bax elə eləməsin. Mənə o qədər çətindir ki, mən sizinlə danışıram, özümü görürəm sizin eynəyinizdə. Gözünüzü gömürəm, bir insanın gözünə də baxmayıb danışdıqda çox çətin olur Rüya xanım. Görəsən Rüya xanım burada olsaydı bu ətrafı bugünə salardı, yoxsa necə? Məncə bundan da yaman gündə olardı. Bundan da yaman gündə olardı. Hə, mən indi bunları əgər qırışmayıblarsa, bugün qırışdırmağa nail olacağım. Aha, ki görək, mən nə deyirəm təsdiqləyir ki, hə, edərdi Rüya xanım. Çünki ona görə sevilirlər də onlar. Öz qeyri-adi, gördünüz, gəldim oturdum, 2 dəqiqə divanı sındırdım. Divanı yaman sındırdı. Hə, heç bilməm efirdə. İndi ona görə də yəqin ki biz budan çıxışda deyə bilərik ki, Rüya xanım Gəncədədir, bir konsert proqramı təşkil eləyək. Aha, gəlsin. Sonra siz də burada bizim divanımızı alıb çıxıb gedərsiniz. Hə, onlar qurban deyir. Rüya xanım eləməsin özüm. Qonaq var, gəlir xeyir verməyə. Qonaq da var. Hələ bu günə qədər bizə ziyan verən qonaq gəlir. Arıqlamaq lazımdır da. Arıqlamaq lazımdır, mütləq arıqlamaq lazımdır. Bəs bax bu parodiya etdikdə səhnədə iş başınıza maraqlı bir hadisə gəlib. Nədə qarşılaşmısınız maraqlı? Yaxşı ki, hələ yıxılmamışam. Ən çox qorxduğum odur. Ki yıxılasınız. Mən də gözləyirdim ki, bəlkə siz yıxılasınız. Çünki yenə deyirəm, bu diktaban ayaqqabının üstündə o qədər siz professional hərəkət eləyirsiniz ki... Qorxdum biraz, ki birdən sürüşər biraz... Hiss olunur ki, illərin təcrübəsi var. 2011-dən efirdəyəm. İlk kimi parodiya etmisiniz? İlk təbii ki, uşaqdan, qonşulardan başlayırıq. Heç də ölmüsünüz uşaqlıqda. Bir siz niyə görə? Bir də görürsünüz ki, doğrudan da insanlar çox aqressiv qarşılayır. Uşaq olanda da bir böyük, ya ağbeçən, ya axsaqqalın nəysə bir yamsılayanda belə deyək, ah, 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 bir də gördünüz nə, yaşlı insanlar da aqressiv olaraq ayaqdan ayaqqabı çıxdı və arxanızca. Elə şeylə nə? Yox, onu eləyənməzlər, çünki mənim evimdəkilər elədi ki, onun ayaqqabısını onun başında yox. Niyə evinizdəkilər sizə deməyibdi ki, vaxtında insanları niyə yamsılayırsınız? Uşaq vaxtı hər halda belə təcrübələr etməlisiniz. İnsanlar özlərini gülməli aparmasınlar, biz də yamsılamayaq. Aa, gördünüz, gördünüz nə deyir? Yəni ki, deməli belə çıxır ki, siz gülməli özünü aparan insanları parodiya edirsiniz. O qonşulardan söhbət gedir də. Dəqiq, axı indi qonşulardan biz danışdıq, kənara qoyduq, söhbət bugündən gedir. Hə, ilkdən danışırsınız. Yox, mən açıq danışaram. Bu, özlərini gülünc vəziyyətə qoyan müğənniləri mən parodiya eləməm, çünki alınmaz. Aygün xanımdır, xalq artistidir. Sevilən müğənnidir, milyonlar sevir. Röya da elədi. Sonra İlhamə xanımdır. Yəni mən heç onları ümumiyyətlə mən görməmişəm onlar özlərini gülünc vəziyyətə qoysunlar. Biz də görməmişik. Hə, biz də görməmişik. Bu gün də yəqin ki siz elə bir vəziyyət yaratmazsınız. Ki biz siz niyə görə bir kiçik nöqtə burada ham açıqlayacaq. Hə, başlanacaq. Bunu çıxıb oturmuşuq sakin. Yox, yox, qalxacaqsınız. Bura oturmağa gəlməmisiniz axı. Niyə məhz həmişə xanımları parodiya eləyirsiniz? Heç bəyləri parodiya etmisiniz? Əlim Vəliyev yaxşı parodiya eləyir. Eləyin görək. Bu bitdə eləsəm, sonra əli mənə səvəsli qarşıq köçürdü. Mən də səvəsli uşaqıyam. Saçınızı biraz arxaya çəkin. Niyə elə hər zaman obraz lazımdır? Niyə görürsən axı? Yaxşı görəm hələ. Durum qışqırasan. Bu bitdə. Zəhmət olmasa mikrofonu dəyişin. Nəysə, bugün elə siz bütün problemlərlə gəlmisiniz bura, hə? Bir dənə. Yox, mənim enerjim o qədər çoxdur ki, mikrofonun lafızı söndürür. Bax, belə fərz eləyək ki, mən mənəm, siz də Əli bəysiz, qarşınızda dayanmışam. Əli bəy də həmişə insanlarda bir nöqsan axtaraq, mənfi bir şey axtarır. Ay, qız, bu nə, kofta asıb çıxmışam, ay, bir daha səhər səhər. Belə də, yox, yaxşı alınmaz, çünki o... Daha dediniz, daha dediniz. Yaxşı alınmaz deyəndən sonra, daha getdi. Baxdım, dediniz, mən belə çıxmışam, da əslində gözəldir, çox. Belə çıxmışam demədim, dedim, qarşınızda dayanmışam. Yəni, mən də ona baxdım da, başqa əlim-əlimlə nə yoxsa anıtam. Heç onu da tutanməz, gözəldir maşallah hər şey. Yüksək səviyyədədir, prosta indi əlim-əlim olsaydı biraz...
günün sonuna kadar bak belə, yani ki ancak size hediye düşmür. İstedim deyim ki size sonda hediye vereceğim. Size hediye düşmür. Siz elə gələndən burada problem yaratmışsınız. Bilmirəm sonuna kadar belə də qalsaz ya tamaşaçılar təsdiqləsə size bir hediye vereceğim. İnşallah. Buradan gedərsiz, qəşəng, sizin yolda gedəndə. Sizin özünüzü görmək elə hediyədir mənim için. Yox, elə bildim deyəcəksiniz, sizi aparım gedim. Bakıya gedim. Özüm gələrəm. Deməli, sizin üçün bir altın verəcəm. Uzaq yol gəlmişsiniz. Elə gedə-gedə də. Bəs neçə dənə? Bax, bax. Bir bəsdir sizin üçün, bölüşdürərsiniz. 100 kiloyam. Bax, görürsünüz, bir altın. Alırsınız, içərisindən böyük bir hədiyyə qazanırsınız. Kiçik olmasına baxmayın, bunun içərisində çox böyük hədiyyə var. Bəh, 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 cehizlik verə bilərsiniz kimin üçünsə, özünüzə saxlaya bilərsiniz. Televizor, soyducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik, çaydan, soba, ən böyük hədiyyələrdən isə avtomobil və qızıl izik qazana bilərsiniz. Daha çox altın sifariş edib, hədiyyə qazanmaq, qazandığınız hədiyyələri əldə etmək üçünsə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Veriliş başlayandan söylədim ki, dəvət etdiyimiz qonaqlarımız üçün ləzzətli kokteyl hazırlayacağım, ancaq hələ də hazırlamamışam. Biraz sonra kokteyl deyən kimi Ramiz baxır boğazı quruyub. İnanın ki Ramiz burada kokteyli hazırlayanda onu mənə kömək üçün deyil, onu özü içmək üçün həmişə köməkli eləyirdi. Mən indi onu bilirəm. Çünki hər zaman işarə eləyir ki mənə bir stəkan ver də. Qonaqlar burada qalıb, mən onun üçün bura kokteyl gizlədirəm. Aa, tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şahs İsmayıl Xətai Keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür eləyirik və Gəncəmizə gələn qonaqlara, bütün Gəncə sakinlərinə də məsləhət görürük ki, siz gedin alışverişinizi Megastordan edin. Çünki Megastora gitsəz istədiyiniz bütün ərzaqları oradan əldə edə bilərsiniz. Aha, necə düşünürsünüz? Bəyləri parodiya eləmək asan olar, yoxsa xanımları? Ən çətin hansı ola bilər? Neyse bu ayağımda, xanımları. Məncə yox, bəyləri çətindir. Ona görə də bəylərə üstünlük vermirsiniz. Bəlkə də hə, onlarda nə bilim özəllik tapmaq lazımdır. Da bir qrimin, nə bilim, yox. Nə, heç onda fikirləşməmisiniz də. Elə siz beyninizə salmısınız ki, mən mütləq xanımları parodiya etməliyəm. Yaxşı alınır, niyə belə? Yaxşı alınırsa. Bəlkə bəyləri də parodiya etsəz çox gözəl alına bilər. Onda gərək yaxşı qrimer olsun ki, onda oxuyabilsin. Mikrofonunuzu yenə dəyişin. Bəlkə yəni, mən belə danışmayacağım. Ara, elə yanınızda saxlayın, ara sıra dəyişərdiniz. Hə. Yəni, qrim, makyaj baxımından söylədiniz, yoxsa necə? Yoxsa nəysə bir qorxursuz? Yox, Allahdan başqa heç kimdən mən qorxmuram. Heç bax, elə şey olamaz. Heç bax. Əgər onsuz... mən elə müğənnilər var ki, onlara müraciət eləmişəm, onların yanına keçməyə qorxursam. Onlar mənə görəndə çox gözəl qarşılayırlar, yəni qonaqlıqlarda da olur o bir yerdə. Takışda o birisilərdən nabarot daha da reklam olar olar. Xalik bəy, yəqin siz də izləyirsiniz, parodiyanı sevirsiniz də ümumiyyətlə. Hər bir insan sevə bilər, bilirsiniz niyə görə? Yəni ki, səhnəyə çıxanda baxırıq, görək, bəlkə də həmin məşhurlarda nəyisə görmürük, ancaq parodiya edən insanlar onu elə gözəl, yağ kimi, yəni onların xətrinə dəymədən bizə çatdırır. Tacirə xanım, bilirsiniz... Yox, danışın, danışın, narahat olmayın. Parodiya gözəl bir sənətdir. Onu mənimsəmək üçün ona istedad lazımdır. Ceyhun qardaşımız da doğrudan yaradır. Bəyə Aygün xanımı parodiya eləyirdi, indi Röyə xanımı doğrudan da yaradır. İndi bilirsiniz mi, sənət elə bir şeydir ki, gərək onu dərindən mənimsəyəsən. Xalq sənəti dərindən mənimsəyəndə o şəxsiyyəti sevir, o insanı sevir. O, mən bugün doğrudan valeh olmuşam. Sizin bu ansambla içərərdi. İndi oldum. Çox gəldim. Sizin de bu vaxtlar olsun ki 100 illik, 150 illik keçirəsiniz. Yaşasın həmişə.
Əlbəttə ki, müdiriyyət başda olmaq şərtindən hər birinizə can sağlığı arz edirəm. Deyirəm, nə yaxşı ki, ara sıra deyil, elə vaxtaşırı dəvət edirik müğənləri. Dəvət eləyən kimi, sizə tərif gəlir. Sizə də tərif gələndə elə sakit dayanırsınız ki, elə bil ki, sizdən danışmırlar, hə? Ürəyinizə yağ kimi yalır, hə? Yox, düz söz. Yox, başa düşürəm. Ancaq yeri gələndə bir də görürsünüz elə yeri olur ki, doğrudan da orada musiqiyə tuşa ehtiyacı olur. Ancaq sizdən gəlmir. Özünüzə tərif verəndə elə yaxşı yerini, elə yaxşı məqamını bilirsiniz ki, elə yerindəcə hazırlıqlı olmadan bir tuş gəlir. Deyirəm ki, kimisə parodiya etmək üçün gərək həmin insanlardan çox ünsiyyətdə olasan. Mənim də ən çox ünsiyyətdə olduğum insanlar sizsiz. Deyim niyə? 2 saat heç kimlə qabaq-qabağa əyləşmirəm. Çünki buna vaxt tapmıram. Ola bilər ki, haradasa 10 dəqiqə əyləşəm, onlarla həm söhbət olam. Ola bilər ki, yarım saatı keçə bilər. Deməli, mən əgər parodiya etmək istəsəm, kimi parodiya edə bilərəm? Əlbəttə, niyə Ramizi? Müşfiq bəy, ya elə sizlərdən birinizi, elə bilsiniz niyə görə? Doğrudan da məqamlar var. Mən bunu başa düşdüm ki, həmin məqamlar var ki, həmin məqamları oğurlayıb tutub, həmin məqamları çatdırmalısınız. Bugündən sonra sizin ki, hansı ki o məqamlarınız var ki, mən gözümə ağadıram ki, bəlkə bunu etməyəsiniz. Həmin məqamları bax burada açıqlayacağım, ona görə özünüzə diqqət eləyin. Çox qısa fasiləmiz var, fasilədən sonra bax belə əhval ruhiyə ilə davam edəcəyik. Gözlərəm səni, gəl üzmə məni, gəl ah gözəl gözüm qaldı yollarında. Güllər açıldı, bülbüllər ötdü, harda qaldın gözəl yarım qaldın harda. Deyirlər məndən üz döndərmisən, mən bu sözlərə inanmaram, inanmaram. Sən mən bu sözlərə inanmaram, inanmaram. Oh,
Çox sağ olun. Gözəl ifanız, məlahətli ifanız üçün, səsiniz üçün. Sizin üçün də mən kokteyl hazırladım. Buyurun. Kokteylin dadına baxa-baxa elə mənim də sualıma cavab verəsiniz. Çünki bizim yenə də bəyimiz gedib görək hansı obraz ilə qayıdıb gələcək. Buyurun. Xalik bəy, bəs bu bəylərin xanım paltarları giyib obrazlara girməyinə necə baxırsınız, necə qarşılayırsınız? Ancaq tam səmimi. Cəhun bəy burada yoxdur. Yenə deyirəm də Tacirə xanım. Bəli. Əgər o sənəti mənimsəyibsə də, o sənətin arxasında axıracan gedərsə də, sənətkar olarsa da, burada nə var ki? Mən pis baxmıram. İndi bizim kanallarımız var, oradan sənətkarlar var, orada parodiyaçılar var, gözəl artistlər var. Mən onları alqışlayıram. Elə də bu insanı. Pis baxmıram. Çox yaxşı. Yəni, əvvəllər yəqin ki, həmişə efirlərdə izləmişdiniz. Belə qarşı-qarşıya heç izləmişdiniz kimisə parodiya edəndə, yansı hər hansısa bir məşhuru. Bax, bugünkü kimi, bugün indi Ceyhun bəy Aygün xanımı parodiya etdi, sonra Röya xanımı parodiya etdi. Yəni, deyirəm, belə canlı izləmişdiniz, yoxsa birinci dəfə idi? Yox, izləmişəm. İzləmişdiniz, hə, canlı. Fərq gördünüz, yəni ki, bəyənmədiyiniz bir şey oldu. Bilirsiniz, sənətkar ümumiyyətlə yaşa dolduqca puxtələşir. Mən Ceyhuna uğurlar arzu edirəm. Daha da insanlara şafa versin, gülünç versin, güldürsün insanlara. Gözəl bir şeydir. Uğurlar arzu edirəm. Ancaq Ceyhun bəy dedi ki, mən bu parodiyanı güldürmək üçün etmirəm. Sadəcə, yəni ki... Ceyhun bəy belə qeyd elədi ki, yəni... Təhqir edici olmasın gülüşlər. Əlbəttə, baxırsan, gülürsən, əylənirsən, sevinirsən. Başqa məsələ, biri də var ki, onun toxunursan da, hər gərək fikirləşəsən, nə danışdığını, nə hərəkətləri bilməlisən. İnsan, insan deyirlər də, adam çoxdur, insan olmaq lazımdır. Onda bu ağırlıq tək parodiya edən insanın üzərinə düşmür. Yəni ki, ona tamaşa edən insanların da üzərinə düşür ki, həmin insanları gərək sənəti ilə, özü ilə yaxından tanış olsun ki, haradasa parodiya edəndə də əgər qınağa çəkiriksə, hansısa bir insan, məsəl üçün, təsir göstərirsə, yəni bunu niyə edirsən, niyə belə etdin? Yəni ki, bunların hamısını bilib deməlisən. Bilmədən artıq dedik, artıq biz də düz olmayacaq. Əlbəttə, bütün insanlar birinci özlərinə hörmət eləməlidir, ailəsinə hörmət eləməlidir, eldən obadan hörmət görməlidir, hörmət gözləməlidir daha doğrusu. İnsan kimliyindən asılı olmaq sadə olmalıdır. Qarşısındakını özündən yüksək hiss etməlidir. Yenə deyirəm, parodiya sənətdir də, bu bir sənətdir. Yəni, bu insan necə, onu mənimsəyir. Buyurun, üzr istəyirəm. Hə, deyin. Bu insan da o sənəti mənimsəyir. Burada nə var ki?
Bax, sizin fikrinizcə parodiya sənəti davam etməyə dəyən bir sənətdir, yoxsa necə? Yəni ki, davamlıdır? Əlbəttə, insan yaşayır deməli, o sənət də var. Siz niyə görə bu sualı verdim? Çünki siz dediniz ki, insan gərək bir sənət seçsin, bir sənətin də arxasınca geçsin. Yəni, belə götürəndə haradasa bir 30-35 yaşı keçdikdən sonra biz kiməsə az da olsa məsləhət verə bilərik. Az da olsa bizim dünya görüşümüz olur. Bu da sizin dünya görüşünüzdür, hə? Ki, yəni ki, bu sənətə tutub axıra qədər getmək olar. Sizcə gediləsi, gediləsi deyil, yəni ki, axırı olan bir sənətdir. Yəni, belə baxırsınız. Şəxsən, mən axırı olan bir sənət kimi baxmıram. Bu yaxınlardan, ona görə, bu mənim tam sərbəst subyektiv fikrimdir, ona görə söylədim. Bu yaxınlardan kanal unutmuşam. Orada bizim görkəmli gülüş ustası Arif Quliyevin bir işinə baxdım. Cavan oğlanlar maşınla gedir, Arif Quliyev böyrərlə keçir. Bir interesli hərəkətlər eləyir. Uşaqlar orada bilirsiniz mi? Adizə yolla. Bunun nəyə pisdir ki? Bax, Arif Quliyev bizim yəni aktyorumuzdur. Yəni belə götürəndə yumoristik səhnəciklərdə, yəni səhnələrdə iştirak edir. Ancaq parodiya elə edən insanlar var ki, indi Cəhun bəyə sual verdik. Dedi ki, yox, sırf yəni bu işlə məşğul olmur. İxtisası başqadır, başqa işlə məşğul olur. Sadəcə mənə elə gəldi ki, artıq bu bir hobbidir. Yəni bacarır hobbi kimi. İndi gələndə yenə də özü ilə soruşarıq bu sualın cavabını. Özün daha doğru. Bilirsiniz, Tacir xanım bəyəq indi Əli Mirəliyevdən danışdı. Bəli. Əli Mirəliyevin o şəxsi bir işinə toxunmadı. Bəli. Sadəcə olsun ki, danışığını danışdı, parodiya eləyir. Burada nə var ki? Yox, insanlar, yenə deyirəm ki, onun şəxsi həyatına, nə bilim, toxunan olarsa da bu şey haradasa aslana bilər, nə bilim, nə eləyə bilər. Amma burada danışığını danışdı. Bax, biz əgər efirdə isə, yəni ki, efir qarşısında oluruqsa, biz bunu, yəni ki, bəzi insanlar da var ki, efirdə olurlar, doğrudan da qarşılaya bilmirlər, götürə bilmirlər, qəbul eləyə bilmirlər. Yəni, bir, mən adını çəkməyəcəm, bir nəfər xanım onu parodiya edəndə deyibdir ki, yəni, mən heç öz səsimi bəyənmirəm, məni parodiya edir, ona görə də yəni, efirdə olur, efirdən özü öz səsini bəyənmir, musiqisini deyil, danışıq səsini bəyənmir. Yəni ki, məni parodiya edir, mənə çox pis gəlir. Yox, öz səsini bəyənməmək olmaz axı. Yəni, elə insanlar var, doğrudan da bilirsiniz niyə görə, ifada çox gözəl çıxır, ancaq danışanda o qədər də özünə yaxşı təsir bağışlamır da. Yəni, həmin insanı parodiya edəndə artıq o mənfi qarşılayır. Ancaq bu parodiya edənlər var ki, onlar tək, yəni ki, gündəmdə olan məşhur insanları parodiya etmir. Elə insanları parodiya edirlər ki, yəni elə bir işlərlə məşğul olurlar ki, yəni onları da gündəmə çıxarırlar. Bəs buna münasibətiniz necədir? Yəni, siyasətlə məşğul olan insanları parodiya edirlər, yəni vəzifədə olan bəzi insanları parodiya edirlər. Bəs buna münasibətiniz necədir? Ümumiyyətlə, mən parodiyanı sevirəm. Mən biraz... Siz tam səmimi danışsınız, yoxsa... Əlbəttə, əlbəttə. Yox, doğrudan belədir. Bir xətiriniz üçün deyirsiniz ki, məsələn, siz parodiyanı çox sevirsiniz. Doğrudan belədir. Bilirsiniz, insan yaşayır, gülməlidir, inkişaf getməlidir. Baxmalısın, qabağa baxmalısın. Yoxsa ki, bilirsiniz, parodiya bir şey var ki, mənim şəxsi həyatıma toxunmur ki o. İşim haqqında... Prostu məni parodiya eləyir də. Yox, olur ki, bilirsiniz niyə görə. Məsəl üçün, elə biz məşhurları efirdə görürük. Yəni, hər zaman onlarla bir yerdə olmuruq. Bir də görürsünüz, onların elə hərəkətlərini deyirlər ki, heç efirdə biz onu görmürük. Elə hərəkətlərini göstərirlər ki, efirdə biz ondan qarşılaşmırıq. Tacirə xanım, bir də bir şey var ki, insanlar onun fərqinə varır. Baxır ki, qarşısındakı insan kim onu parodiya eləyir? Hansı sənətkar onu parodiyalar? Bax, indi dediniz. Yəni, kimliyindən çox şey azdır. Onda belə çıxır ki, əgər bu işlə məşğuldursa, aktyordursa, o parodiya edirsə, qəbul eləmək olar. Yox, sıradan bir insan, məsələn, deyək, Müşfiq bəyə götürdü, kimisə bir məşhuru parodiya etdi, artıq onu qəbul eləmək çətin olur. Çox çətindir. Çox çətindir. Ona görə ki... Niyə? Gələcəm sizin yanınıza. Niyə ona görə ki, belə ki, o... O sənətkardır. O sənətkardan qəbul eləyir onu ki, bunun bu sənətidir də, parodiya. Hə də, göstərməlidir. Amma Müşfiq musiqiçidir, parodiyasıdır ki. Bəlkə Müşfiq bəyin içində elə bir əjdaha yatır ki, onu çıxara bilmir. İmkan yaranır, şərait yaranır, haradasa o əjdahanı çıxarmaq istəyir. Əjdahanı çıxartmaq istəyir, onda o sənəti qırağa qoysun, geçsin əjdaha çıxarsın. Əgər sizin içinizdə əjdaha varsa, onda bu sintezatoru qoyursunuz burada. Gedirsiniz. Hə, mənə əjdaha lazımdır. Buyurun.
Bax, necə baxırsınız? Sabahınız xeyir olsun, tamaşaçılarımızla salamlaşın. Verilişin sonuna yaxın. Həmişə elə şərait yaradıram ki, bir də gözün sonuna yaxın. Valla, mən danışmağa utanıram. Nədən? Özünüz, danışmağa mən yani, utanıram. O da olsun ki, parodiya eləyəm kimsə. Hə, adi vaxtda. Mən qulaq asmağı çox sevirəm. Kimsə yaxşı söhbət eləyə, mən qulaq asam. Nəsə örgənim oradan, nəsə... Bəs öyrəndiklərinizi nə vaxt kimə çatdıracaqsınız? Yani, əgər siz danışmağı sevmirsinizsə, elə siz... Yo, yerində danışmağı da, yani... Necə elə danışmaq deyilir? Lazımdır ki, həmişə yerinə düşsün. Bəli, yani onu demək istəyirəm. Hə, parodiya eləyə bilmərəm. Yo, mən demirəm siz parodiya eləyin. Deyirəm ki, sizin münasibətiniz necədir? Biri var aktyor parodiya etsin, biri var bunun işlə məşğul olan insan parodiya etsin, biri də var mən sizi misal olaraq göstərdim ki, biri də var məsələn, Müşfiq bəy qalxdı kimisə parodiya etdi. Söhbət bundan gedir. Çox gözəl. Hə, adi bir insanın da. Bax, görürsünüz, fikirlər fərqlidir. Siz bəyənmədiniz. Dediniz ki, əvvəldən siz niyə görə? Xalik bəy deyir ki, bəli, mən parodiya münasibətim əladır, yaxşıdır. Ancaq mən onu çalışdım ki, yani bir... biraz qıcıqlandıram. Yəni, adi bir insan Xalik bəyi, yəni adi bir insan deyəndə bu aktyor sənəti olmayan, parodiya etmək sənəti olmayan insan əgər parodiya edirsə, artıq yaxşı qarşılamır. Siz necədir, Tacir xanım? Yəni, lağla yox, hörmətlə yanaşmaq lazımdır da. Parodiya da eləsə, yəni onu yaratsın, yaxşı dəqiq, alınsın. Deyirəm onda. Onu lağla nəsə bir kimisə yamsılamaq, onu o yaxşı olmaz. Onda deyirəm elə, parodiya gəlsin, parodiyanı baxaq, hə? Yüz danışmaqdansa, axır vaxtlar bu sözdə çox işlədirəm axı, bir görmək daha yaxşıdır. Gəlin görək bugün, kim gələcək? Qonaqlarımız dəyişdi, parodiya söhbətini artıq götürürük və Brilliant xanım Dadaşova efirdədir. Xoş gəlmiş. Nazlı nigar nə düşmüş xəyalına, heçə baxıb mən yanıram halına, vurulmuşam üzündəki halına, çıxaq görüşək. Thank you.
döner gözler ara. Akarlı kanlar, akarlı kanlar. Uzak değil benim seferim, akarlı dağlar bulur. Kes aranı koyar bana, kendi etsasın. Ay da, ay ne döner düz, esine döner gözler ana. Sağ olun, əla. Ancaq bu arada deyəsən hazırladığımız kokteylin dadına baxmadınız siz. Baxdım. Dadına baxmaq lazım deyil, için sonuna qədər. Çünki kokteyli hazırlayandan sonra, bir neçə dəqiqədən sonra artıq onun tərkibindəki olan vitaminlər ölür. Mən tərkibini xatırladım ki, siz tam əminliklə içəsiniz ki, orada ləzzətli vitaminli meyvələrdən istifadə etmişik. Hansı ki, bir ədəd kivi, üç ədəd yaşıl alma, bir ədəd limon şirəsi. Bunları şirə çəkəndən şirəsini çıxardıqdan sonra blender vasitəsilə qarışdırdıq və bizim çox ləzzətli vitaminli kokteylimiz alındı. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmayıl Xətai keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür eləyirik. Siz də gedin alışverişinizi Megastordan edin və ən ləzzətli, ən dadlı xörəkləri hazırlayıb ailənizə təqdim edin. Elə marketə getmişkən oradan, ərzaqdan əlavə bir altum ala bilərsiniz. Altum alın, böyük bir hədiyyə qazanın. Altumların içərisində, deməli, soyducu, televizor, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, soba, kiçik xalça, biçak dəsti, şüşə qablar, ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox altum sifariş edib hədiyyə qazanmaq və qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İki deyirsiniz, Xalik bəy, artıq sənətdəsiniz. Bəli. Bax, 25 ildə istədiyinizi etmişsiniz, yoxsa? Sənətdə. Əlbəttə, sənətdə ola bilərsiniz. Bəli. Sizin şəxsi həyatdan danışaq. Xeyr. Etməmsiniz? Sənətdə yox. Ona görə ki, bəli, hələ sənət davam edir. Bu sənət elə bir sənətdir ki, təsəvvürünüzə gətirin ki, bir stakan sudur. Hələ ondan bacardığı qədər bir damla götürür eləsi var. Hələ o sənəti dolduran olmayıb. Dəryadır. Əlbəttə, dəryadır. Ona görə də insan heç vaxt arxiyin düşməməlidir. Məzar evinə kimi çalışmalıdır insan. Çünki həyat var, yaşayış var, yaşamalısan. Bəs yaxşı, bu 25 ildə artıq Xalik bəy deyəndə hansı ifa ilə xatırlanır? Xatırlanır deyəndə, yəni ki, hansı ifanı etmişsiniz ki, bunu sizin ifanızda dinləmək istəyir hər kəs? Belə bir ifanız olub? Ana kür infamı sevirlər, bu yenilməz batalyonu sevirlər. Yəni, şənliklərində cəmaat, məni görən insanlar bu infalarını sevilmişəm. Bəs özünüz üçün, bax, şəxsi yazdırdığınız bir mahnı olub. İndi bu ifalar bizim məşhur müğənnilərimizin ifasında oxunmuş ifalardır. Xeyr, yəni, hər kəs sevir. Doğrudan ancaq ifaçıdan çox şey asılıdır. Siz onu elə ifa edə bilərsiniz ki, heç bütün qolunu, qənədini, hər bir şeyini qırıb ifa edə bilərsiniz. Çox gözəl də alınır. Ancaq biz siz niyə görə 25 il əgər bu sənəti sevə-sevə, özünüz də söylədiniz ki, əgər siz sənətdəsizsə, bir sənətlə məşğul olursunuz. Bəs bu sevdiyiniz bu 25 illik sənətdə hansı iz qoymusunuz?
Getmirsiz, gedən kimi danışmıram. Sadəcə bilirsiniz niyə görə? Biri var ki, bir sənətlə hobbi kimi məşğul olasınız. Biri də var ki, artıq bu qədər uzun söhbətimizdən sonra belə aydın oldu ki, siz elə bu sənəti sevib bu sənətdə dayanmışsınız. Bu sənətdə də bu qədər vaxt dayanmışsınızsa, deməli bu vaxt ərzində siz nəyisə bir şey etməlisiniz. Yəqin ki, çalışaram mindən sonra edəm. Yəni ki, bu vaxt ərzində fikirləşməmişdiniz, yoxsa hələ deyirdiniz ki, qabaqda vaxtım var? İllər sürətlə keçir, amma nə etmək deyirsiniz, yəni hansısa səs yazma... Bilirsiniz niyə görə? Səs yazmadan da əlavə insanın ürəyində bir arzusu olur. Sənətinə tutduğu bir məsləkdən asılı olmayaraq ki, mən bunu arzu ilə yaşayırsan. Bəli. Yəni bu arzuladığınız arzu hansıdır ki, deyirsiniz ki, yəni ki, keçirəcəm? Mən arzuladığım odur ki, bu oxuduğum infaları tam yekunlaşdırım, tam əmin olum ki, bunu mən düz oxuyuram, ondan sonra lentə köçürüm. Uşaq elə nədir ki, sənət pişməlidir də. Elə uşaq vaxtından qaçdım, zapislərə nə var ki? Yox, musiqi təhsili, indi bəzi insanlar var ki, deyir ki, musiqi təhsili vacib deyil, ancaq mənə elə gəlir ki, gözəl bir müğənni olmaq üçün. Bəli, o səsdir, Allah vergisidir, o məsələn deyirlər ki, bir də görsünüz, irsi keçir, əgər nəsildə kökdən gəlirsə, bu var, ola bilər. Ancaq artıq bunu yetişdirmək lazımdır. Əlbəttə. Biri var ki, siz bütün günü gedəsiz toylarda oxuyasınız, yəni siz demişkən, heç... Notdan deyil, hardan gəldi oradan. Musiqiçilər də bir el məclisi xətrinə çalışacaqlar ki, sizi o çətin, sizdən söhbət getirir ümumiyyətlə. O vəziyyətdən çıxarsın. Ancaq musiqi təhsili olanda siz musiqiçiləri də idarə edə bilərsiniz. Bizim elə burada gənc istedadlı bizim müğənnilərimiz olub ki, yəni yaşları az. Onlar bizim musiqiçilərimizi elə gözəl idarə edirlər ki, yəni bilirsiniz niyə görə insana xoş gəlir ki, bilirsən ki, artıq bunun musiqi təhsili var, musiqi anlayışı var. Bəli, hansı notdan verəcək, hansı notla davam edəcək, hansı notla bitirəcək, bunun özü gözəl bir şeydir. Artıq not itəndə, yəni ki, bu bitirəndə, bilinməyəndə qalırıq belə. Bilirsiniz Tacirə xanım, görürsünüz bu qəşən yoğlanlar çoxdur da, müğənni tək olur. Müğənninin o işi deyil ki, ansambulu idarə eləsin. Ansambulun işidir müğənni. Elə müğənni olar ki, gələr ansambul onu heç nə. Maşallah olsun, bugün yenə deyirəm, müşfiq qardaşımız başda olma şərtindən dostlara eşq olsun. Hı hı. Doğrudan, müğənnini üzə çıxartmaq ansambuldur. Bilirsiniz, buket düzəldirlər, böyrünü, başını bəziyib. Görürsünüz, nə gözəl olur. Müğənnini gərək böyrü, başı düz olmalıdır. Mən eşq olsun deyirəm qardaşlara. Amma, yəni, belə çıxdı ki, müğənnini musiqiçilər idarə edir, bəli, ağardan üzünü, musiqiçilər də, hə? Əlbəttə. Yəni, nə qədər gözəl müğənni olursa olsun, əgər musiqiçinin orada təcrübəsi olmasa, artıq gözəl bir musiqi də ərsəyə gəlir. Bilirsiniz, loru dillə deyim də, deyirsiniz, çıxın oranı kraskalin, nərdivan da yoxdur. Nətər kraskalin? Yəni, bir variant taparıq. İndi elə bir zamanədə yaşayırıq ki, biz pləkansız da ona bir yol tapıb boyayarıq. Bilirsiniz niyə görə? İndi elə qəşək vasitələr çıxıb ki, yəni ki, o boya fırçaların uzun bir, necə deyərlər, tutmaq üçün qulpu olur. Onun vasitəsi ilə boya bilərik. İnsan odur ki, hər vəziyyətdən çıxsın. Yəni ki, elə bir vəziyyət yarana bilər ki, bəli, yerdə qalan 3 dənə musiqiçimiz gözəl olsun, yerdə qalan 2 musiqiçimiz artıq musiqinin ritmini itirsin. Ancaq müğənnidən də çox şey asılıdır ki, artıq o vəziyyətdən müğənni çıxsın. Elə deyil, nə deyil Müşfiq bəy? Qarşılıqlı olmalıdır. Yəni biz bir-birini tamamlamalıdır musiqiçilər. Tacirə xanım, təkəldən səsindədir ki, bir-birini tamamlamasın. Bəh, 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 bəh. Onda görəsən necə musiqi olacaqdı? Heç bir şey alınmayacaq, hə? Təkəldən səs çıxmaz. Siz də gözəl deyirsiniz ki, ora çıxan, kraskalamağa çıxana deyirsiniz, şotkudan bərk tutun, mən nərdivanı çəkirəm. Onda da bir boyadan, bax, yaxşı boya olanda artıq fırça elə möhkəm yapışır ki, elə fırçadan asılı belə qalırsan, məndə hər vəziyyətdən çıxış yolu var. Bilirsiniz niyə görə? Mən hansı insanları sevirəm? Vəziyyətdən çıxan insanları. İnsan hər bir vəziyyətdən, əgər burada dərin bir quyu varsa, yəni gözü yumma oradan getmək olar. Bilirsiniz niyə görə? Nə qədər çox yaxşı fikirləşsən, pozitiv fikirləşsən, fikirləşəcəksən ki, mən buradan keçəcəm. Bir də gözünü açıb görəcəksən ki, o çuxura düşməmisən. Özün yavaş-yavaş girmisən və çıxmısan. Bəli, ona görə də, yəni ki, siz demiş, hər şey birlikdə olmalıdır. Ancaq
vəziyyətdən çıxmaq üçün insanda o fərasət olmalıdır. Olur ki, Allah insana o istedadı verir, ancaq onu istifadə eləyə bilmir. Bax, indi bizim bugün parodiya danıydı bizim mövzumuz, ancaq hazırlaşmaq üçün, obraza girmək üçün o qədər vaxt itiririk ki, biz Ceyhun bəyə o qədər də danışa bilmədik. Bax, parodiyanı götürək. Əgər kiminsə parodiya etdikdə onun icazəsini almadan parodiya edirsənsə, doğrudan da o insana qıcıq gələ bilər. Haradasa fikirləşə bilər ki, belədir. Ancaq icazəsini alıb edəndə deyəcək ki, sənə demişdim də. Burada nə var ki? Bax, çıxış vəziyyəti. Ona görə də düşünmək lazımdır. Hansı işlə məşğul olursansə, o yüz ölçüb bir biçmək lazımdır. Nə qədər ölçürük, biçirik, o qədər də gözəl nəticə yəqin ki, əldə edəcəyik. Bir anonsumuz var. Deyirəm, Ceyhun bəy gələnə qədər görək, deyəsən İlhamə xanımın obrazında gələcəkdi. Onu təqdim eləyənə qədər biz anonsumuzu təqdim eləyək. Saat 2-də Sona ilə Muradın təqdimatında Yaşamaq Gözəldir yayımlanacaq. Görək onlar nələr hazırlayıblar. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyirli olsun, gününüz uğurlu olsun. Yaşamaq Gözəldir də ailəmizin proqramında məhz bu gündə çox maraqlı bir mövzuya toxunuruq. Diqqətli olsanız, məlumat alacaqsınız. Osteopatiyadan danışacaq bu gün efirimizdə. Müzakirəmiz məhz bu olacaq. Eyni zamanda digər mövzularımız olacaq efirimizdə. Odur ki, diqqətli olun, bu gün də efirimizi izləyin. Fərqli və maraqlı mövzular barəsində işləyəcəksiniz. Saat 2 tamamda, hər zamanki vaxtımızda və hər zamanki yerimizdə görüşənədək. Uğurlar, hər zaman olduğu kimi yenə də danışırsınız. Deməli, bizim, deyəsən, Ceyhun bəy qayıdıb gəlmək fikri yoxdur, yəni uzun vaxt getdi. Bəs necə olmalıdır? Bugün də qoyduğumuz mövzu ətrafında o qədər də mənə elə gəlir ki, müzakirə edə bilmədi, ancaq heç nə olmaz. Biz burada məşhurları göstərdik, parodiya etməyə çalışdıq. Gələndən sonra da əgər çatsa, vaxtımıza mənə elə gəlir ki, çox az qalıbdır, əgər deyəsən çatdı, gözümüzün kökü saraldı, bəs necə ola bilər? Buyurun İlhamə xanım, buyurun İlhamə xanımı gözəl bir musiqi ilə qarşılayaq. Gəlsin musiqisi. Eşksiz olmasın, hər güldən, çiçəkdən sevgi duyulsun. Yaxsın buluddan sevgi yağışı, sevginin üzündən kədər yuyulsun. Dünya sevgisiz, eşksiz olmasın, hər güldən, çiçəkdən sevgi duyulsun. Yaxsın buluddan sevgi yağışı, sevginin üzündən kədər yuyulsun. Sevirəm söyləsin hər an dodaqlar, ayrılıq sözünü heç kəs bilməsin. Çəkilsin dünyadan bütün acılar, hər zaman insanlar sevib sevilsin. Misala gülsün bu sevgi dünyamız, qoy göylər sevinsin məhəbbət ilə. Çıxsın xəyallardan qoy sevgi rəyyamız, dönsün gerizindən bir möcüzəyə. Misala bu sevgi dünyamız, qoy göylər sevinsin məhəbbət ilə. Çıxsın xəyallardan qoy sevgi rəyyamız, dönsün yeryüzündə bir möcüzəyə. Eşksiz olmasın, hər güldən, çiçəkdən sevgi duyulsun. Yaxsın buluddan sevgi yağışı, sevginin üzündən kədər yuyulsun. Dünya sevgisiz, eşksiz olmasın, hər güldən, çiçəkdən sevgi duyulsun. Yaxsın buluddan sevgi yağışı,
sevgi yağışı. Sevginin üzünden kədər yolusun. Sevirəm söyləsin hər an dodaqlar. Ayrılık sözünü heç kəs bilməsin. Çəkilsin dünyadan bütün acılar. Hər zaman insanlar sevib sevirsin. Müsala gülsün bu sevgi dünyamız. Qoy göylər sevinsin məhəbbət ilə. Çıxsın xəyallardan qoy sevgi rəyyamız. Dönsün yer üzündə bir məcüzə ya. Müsala gülsün bu sevgi dünyamız. Qoy göylər sevinsin məhəbbət ilə. Çıxsın xəyallardan qoy sevgi rəyyamız. Dönsün yer üzündə bir məcüzə ya. Çox sağ olun İlhamə xanım, xoş gördük, xoş gəlmisiniz. Necəsiz? Səsim gedir, Efra. Gedir, gedir, narahat olmayın İlhamə xanım. Əvvəla bizi izləyən 60 milyonluq dünya azərbaycanlılarını salamlayıram. Gözəl gəncəlləri, virtuoz sənətkarlar, virtuoz musiqiçilər, dəyərli bizim müğənnimiz. Bilirsiniz, həyatım, Tacirə xanım, Gəncənin taclı aparcısı, çok gözəl aparcısı. Mən burada çox gözəl hiss edirəm özümü. Gözəl aurası var Gəncənin insanlarının. Vətənpərvərlikləri, bugün hava da çox gözəldir, çox... Hı. Çox yağışlı, romantik bir hava var. İndi buradan çıxandan sonra gözəl bir şam yeməyinə bizi dəvət ediblər. Sağ olsun, dəyərli insanlar. Gözünüz üstə yeriniz var. Dəvət ediblər artıq, dəvət ediblər, bəli. Sizi ki, bir müğənnini bizim videomuzda görmək. Deyirəm, bəlkə elə gəlmişkən bugün mənə də bir titul verəsiz burada. Çünki bütün titullar sizə məxsusdur. Yəni siz ona layiqsiniz. Bəli, təbii ki, layiqam. Bilirsiniz, siz... Gözəlliyinizlə artıq bütün bu region TV-lərini mən izləyirəm də. İndi düzdür, vaxtım olanda izləyirəm. Belə sizi mən... Əgər ona vaxt tapırsınızsa, çox sağ olun. Bizim üçün böyük bir şərəfdir, Hala xanım. Bilirsən, hər kəs də sən ola bilməz. Mən gəlib orada dayanıb deyə bilərəm Tacirəyə. Təbii ki, yox. Yox. Bəli, heç kim də İlhamə xanım ola bilməz. Çünki İlhamə xanım sənəti ilə öz sözünü demiş bizim bir müğənnimizdir. Bəli, və yaxud da bu virtuoz musiqiçilər kim ifa eləyə bilər? Heç kim. Heç kim. Yəni, böyük bir sənətkardan belə bir söz eşitmək, yəni siz qoruyub saxlamalısınız bu adı. Yəni, İlhamə xanım sizə sənətkar adı verdi. Bu balaca da yavaş-yavaş öyrənsin, bu balacalar, böyük sənətkarlardan. Onlar da gözəl sənətkar. Bir neçə məni müşahidə eləyiblər. Bizim bu bölgə tədbirlərimizdə sağ olsunlar, yenə də deyirəm, dəyərli insanlar, adlarını çəkmək istəmirəm. Baxırlar, izləyirlər bizi. Həyatım, çox gözəldir, yenə də deyirəm, sən Gəncənin taclı aparıcısı. Mən evdə taclarım çoxdur mənim, düzdür, mən təqdimata ehtiyacım yoxdur. Bəli, əlbəttə, mən Dünya Azərbaycanları Mədəniyyəti Kongresinin mədəniyyət heyətinin sədri. 8 taclı primadonna, Azərbaycan və Dağıstanın xalq artisti, sadəcə xanım İlhamə. Sadəcə, təvəzzükərəm, mən söyləmərəm titullarımı. İlhamə xanım, mən bilirəm ki, sizin vaxtınız olmur, çox qısa olur, ancaq bu olmayan vaxtınız... Hal-hazırda da Cenevrədən gəlirəm, birbaşa charterını reisləndə gəlirəm. Biletiniz əlinizdədir, yəqin buradan da çıxıb hər hansısa bir xarici dövlətə istirahətə gedəcəksiniz, konsert üçün gedəcəksiniz, artıq bu sizin öz seçiminizdir. Ancaq bizi qırmadınız, sözümüzü yerə salmadınız, bugün gəldiniz, bizə böyük bir şərəf verdiniz, studiyamızı işıqlandırdınız, ancaq yanınıza bir xanım da Bəydi, hə? Üzr istəyirəm. Yox, mən ümumiyyətlə verilişi bitirib senaridən çıxmaq istəyirdim. Bəli, yox. Təşəkkür eləmək istəyirdim. Həyatım, bir dəqiqə deyəm. Hə, dayandım, buyurun. Söz sizindir. Bəli. Yanımda dəyərli Sakit Abbasov. Bəli. Adı Sakit olsa da çox nadincdir. Hə?
xətəkardır. Suyun lal axanı insanın yerə baxar. Yerə də baxır, göyə də baxır. Ona görə də deyirlər ki, ad seçimi olanda elə seçin ki, uşaqlara elə uşaqlıqdan adı düzgün seçmək lazımdır. Sakit buyun danışmayalım. Aa, çok sağ olun. Bugünlərim burada deməli. Bir dənə mən salamlar çatdırmaq istəyirəm. Bizi aha. Bakıdan dəyərli insanlar izləyir. Bilirsiniz, onlar sizə çox böyük salamlarını çatdırdılar. Bu Tutu xanımdır. Sonra Vəfadır, mənim gözəlləşdirən Lanel salonundan. Burada Gəncədə mənim balaca fanatım Fatimə. Nasıl deyirlər el arasında, onu salamlayıram. Çox sağ olun. Sizi də öpürəm, canlarım. Əlbəttə, təşəkkür edirəm və qeyd edeyim ki, bugün Tinatin Əhmədova xanım da bizimlə bərabər buradaydı və bugünkü verilişimizin sonuna da bax, beləcə gəldik, belə tələsik də bitirdik. Sabah inşallah burada yenə də saat 10-da davam edəcəyik.